Xəbərlərə baxırsınız. Bu il təxminən 5000-ə yaxın subbakalavr ali məktəbə qəbul olub. Bunu Dövlət İmtahan Mərkəzinin Direktorlar Şurasının sədri Məlikə Abbaszadə jurnalistlərə açıqlamasında deyib. Onun sözlərinə görə bu il subbakalavrların qəbul göstəricisi əvvəlki illə müqayisədə az olub. Məlikə Abbaszadə ali təhsil müəssisələrinə qəbul üçün 2400-dən çox plan yerinin boş qaldığını və həmin yerlərin artıq təqdim edildiyini də bildirib. Ali təhsil müəssisələrinin müsabiqəsində 66724 nəfər iştirak edib. Onlardan 48841 nəfəri ali təhsil müəssisələrinə qəbul olunub. 23044 nəfər dövlət sifarişi əsasında, 25797 nəfər isə ödənişli əsaslardan təhsil alma hüququ əldə edib. O yerlər ki, təqdim olunubdur indi boş yerlər, həmin o yerlərə 200 baldan yuxarı nəticə göstərən və müsabiqədə indi uğur qazanmayanlar o yerləri seçsələr, onlar qəbul olunacaqlar, çünki yerlərin sayı daha çoxdur, nəinki 200 baldan yuxarı nəticə göstərənlər. O ki, qaldı ki, 150-200 bal arasında olan abituriyentlər, onların sayı daha çoxdur, amma onlara da yer az qalıbdır. Orada təxminən 245 yer qalıbdır. Bu il 500-dən yüksək bal toplayıb ali məktəbə qəbul olmayan abituriyentlər olub. Məlikə Abbaszadə bu abituriyentlərin sayının çox olmadığını bildirdi. Onlar 1-ci-4-cü qrupdan olan abituriyentlərdir. Bu il 1-ci qrup üzrə yüksək nəticə göstərən abituriyentlərin sayının çox olduğunu deyən qurum rəsmisi bu qrup üzrə keçid balının da yüksək olduğunu bildirdi. Bizim gənclər daha çox demək IT texnologiyalarla məşğul olmaq istəyirlər və o sahəyə demək axın var. Qumanitar sahədə biz görürük ki, müəllimliyə demək çox axın var və artıq bu prestijli bir ixtisasa çevrilibdir müəllimlik və biz müəllimlik ixtisaslarında da görürük ki, keçid ballar kifayət qədər yüksəkdir. Dövlət İmtahan Mərkəzinin Direktorlar Şurasının sədri xüsusi təyinatlı ali təhsil müəssisələrinə də marağın artdığını bildirdi. Qeyd etdi ki, 3-cü qrupa imtihan verən istedadlı gənclər həmin məktəbləri seçirlər. Orada əsas kontingent 500 baldan yuxarı nəticə göstərən oğlanlardır. Ali hərbi məktəblərdə də oxumaq istəyən, kifayət qədər yüksək bal toplamış abituriyentlərin olduğunu deyən qurum rəsmisi bu cür vacib ixtisaslara savadlı insanların maraq göstərməsini müsbət hal kimi qiymətləndirdi.